divar rəsimlərinin hazırlanması sənət sahəsi kimi 20-ci əsrin 50-60-cı illərindən sonra Meksikada yaranıb. Zaman keçdikcə Qərbi Avropa ölkələrinə yayılıb. Günümüzdə də incə sənətin sevilən növlərindəndir. Gənc rəssam Elnur Şirinov deyir ki, bu sahillə məşğul olmaq ilk növbədə yaradıcılıq və diqqət tələb edir. Mütləq ürək olmalıdır. Yəni nəyisə işləyəndə onu əvvəlcə fikrində tutursunuz ki, falan şey etmək istəyirsiniz və onun üzərində eskizlər edirsiniz. Eskiz hazır olandan sonra ona rəngləmə verilir. Tam hazır olandan sonra artıq divara köçürülür. Burada düzgün boya seçimi də mühüm məqamdır. Divar rəsimləri hazırlayarkən əsasən akril boyaları üstünü verilir. Çünki bu boyaların qatılığı rəsimlərin uzun müddət qalıcılığını təmin edir. Müsahibimiz deyir ki, həvəskarlar da bu sahillə məşğul ola bilərlər. Sadəcə olaraq müəyyən məqamlara diqqət etmək kifayətdir. Əgər insan üzü çəkməyə həvəs göstərirsə və onu bacarmırlarsa, ondan daha yüngül işlər yarata bilərlər. Misal üçün, mənzərə janrında işlər görə bilərlər, abstrakt janrında, misal üçün, mən çox xoş deyirəm rəngləri bir-birinə qarışdırmağı, ümumiyyətlə kətan üzərinə yaymağı. Doğrudan insana zövq verir və insan sanki rahatlıq tapır. Mən də karantin dövründə o həmin bir şeyləri evdə eləmişdim. Sadə işlər 4-5 gün ərzində çəkilsə də, rəng dolğunluğu və incə cizgilər tələb edən rəsimlərə bir aya yaxın zaman sərf olunur. Əgər siz də xüsusi karantin rejimi dönəmində özünüzə məşğuliyyət axtarırsınızsa, zövqünüzə uyğun divar rəsimləri çəkərək vaxtınızı səmərəli keçirə bilərsiniz. Günel İlqar, Emin Tağıyev, Röya Qarabağlı, Tele Səhər.